Əfqanistanın Kabil Beynəlxalq Hava Limanında xidməti vəzifələrini yerinə yetirən Azərbaycan sülh məramlıları tam heyətdə Kabil-Ankara-Bakı marşrutu ilə vətənə qayıdıb. 120 nəfərdən ibarət Azərbaycan sülh məramlı bölməsi qardaş Türkiyə qüvvələri ilə birlikdə hava limanının təhlükəsizliyini təmin edərək xidməti vəzifələrini yüksək peşəkarlıqla icra edib. Qeyd edək ki, 20 noyabr 2002-ci il tarixindən Azərbaycan ordusunun 22 nəfərlik sülh məramlı tağımı Əfqanistanda Beynəlxalq Təhlükəsizliyə Yardım Qüvvələri tərkibində fəaliyyət göstərməyə başlayıb. Bizim missiyamız Əfqanistan İslam Respublikasında Türk qardaşlarımızla birlikdə Əfqanistan Həmid Kərzai adına hava limanının mühafizəsini təşkil etməkdir. Bəzi yerlərin güvənliyini bizim Azərbaycan vətəndaşları Türkiyə sülh məramlı qüvvələrinin yardımı ilə birlikdə orada saxlayırdıq. Eyni anda türklərlə fəaliyyət göstərirdim. Onların hər biri bizə qardaş münasibəti bəsləyirdilər. Necə ki təxliyə prosesində də, bura gəlmə prosesimizdə də bizə çox böyük yardım göstərdilər.